Axşamınız xeyir, efirdə həftəyə baxış proqramıdır. Azad olunmuş ərazilərlə bağlı ən mühüm məsələ minalardan təmizləmədir. Bütün strateji əhəmiyyətli işlər minalardan təmizlənmənin sürətindən və miqyasından asılıdır. Bizə isə çox tez bir zamanda müdafiə, hərbi və ən zəruri mülki infrastrukturun qurulması, Ermənistanla sərhəddin möhkəmləndirilməsi vacibdir. Bütün bu strateji müdafiə və təhlükəsizlik layihələri isə mina təmizləmələrin nə qədər sürətli və effektiv işləməsindən asılıdır. Ötən həftə Prezident İlham Əliyev mina təmizləmə agentliyinin rəhbərini təyin etdi və tapşırıqlar verdi. Tapşırıqların bütün mahiyyəti işin sürətinin və keyfiyyətinin artırılması istiqamətində idi. Prezident bir mənalı bildirdi. Sitat, bizim vaxtımız yoxdur. Biz keçmiş köçkünləri tezliklə öz doğma torpaqlarına qaytarmalıyıq. Sitatın sonu. Mən hesab edirəm ki, özəl şirkətlər yarana bilər. Azərbaycan biznes dairələri burada öz sözünü deyə bilər və beləliklə daha qısa müddət ərzində biz bu işləri görə bilərik. Əlbəttə ki, bu özəl şirkətlər müvafiq texnika ilə təmin edilməlidirlər. Eyni zamanda onlara mina təmizləmə agentliyi sertifikatlar da verməlidir. Onlar akreditasiyadan keçməlidir. Və eyni zamanda xarici şirkətlərlə birgə müəssisələr də yaradıla bilər. Ona görə siz agentliyin rəhbəri kimi bu işlərə də fikir verin. Və biz Azərbaycanda mina təmizləmə əməliyyatları üzrə milli standartlar hazırlamalıyıq. Yəni, bu Azərbaycan standartları olmalıdır. Dünya praktikasına da əlbəttə ki, baxmaq lazımdır. Və hesab edirəm ki, dünya miqyasında bizdə, bizim azad edilmiş ərazilərdə olan bu minalaşmanın həcmi bəlkə də dünya miqyasında ən böyük dərəcələrdən biridir. Və təmizləmə işləri də əlbəttə ki, ardıcılıqla aparılmalıdır. Burada da prioritetlər düzgün müəyyən edilməlidir. Bu prioritetləri də siz operativ qərargahla mütləq razılaşdırın. Çünki bu prioritetlər bizim bərpa işlərimizlə də uzlaşmalıdır. İlk növbədə, məsəl üçün, infrastruktur obyektləri, indi yollar çəkilir, mütləq o sahədə mina təmizləmə işləri aparılmalıdır. Hava limanı tikilir, orada da bu işlər indi aparılır. Elektrik xətləri çəkilir, yol boyunca bu işlər görülməlidir. Yaşayış məntəqələrinə gəldikdə ilk növbədə biz şəhərləri bərpa etməliyik. Ona görə bütün şəhərlərin əraziləri minalardan birinci növbədə azad edilməlidir. Bununla paralel olaraq indi bəzi kəndlərdə bərpa işlərinə yaxın gələcəkdə start veriləcək və artıq mən bunu bildirmişəm. Beləliklə, işğaldan azad olunmuş ərazilərdə mina təmizləmə ilə bağlı strategiyanın baza prinsipi sürət və keyfiyyətdir. Sürət və keyfiyyət isə başqa məqamları da özündə ehtiva edir. Bu ərazilərdə birinci məsələ minaların təmizlənməsidir. İkincisi, mina təmizləmə agentliyi genişləndirilməlidir. Bu iş çox sürətlə və keyfiyyətlə aparılmalıdır. Prioritetlər və ardıcıllıq müəyyənləşdirilməlidir. İlk istiqamət çəkilən yolların keçdiyi, aeroportların tikildiyi, elektrik xətlərinin çəkildiyi ərazilərdir. Müasir avadanlıqlar, robotlar və yeni üsullardan istifadə olunmalıdır. Yerli kadrlara təlimlər keçilməlidir. Müdafiə Nazirliyi ilə əlaqəli şəkildə işlənməlidir. Mina təmizləmə sahəsində xarici şirkətlərlə də əməkdaşlıq etmək, onlar özəl yerli şirkətlər yaratmaq mümkündür. Yeri gəlmişkən, Türkiyə müdafiə sənayesinin istihsalı olan mina təmizləmə maşınlarının ilk partiyası artıq ölkəmizə gətirilib. 20 ədəd maşın işğaldan azad olunan ərazilərin minalardan sürətli, itkisiz, bir sürü keyfiyyətli təmizlənməsinə imkan yaradacaq. Ermənistanda daxili siyasi qeyri-müəyyənlik və zəif də olsa revanşistlərin mövcudluğu bərpa proseslərini sürətləndirməyi və müdafiə infrastrukturunu qurmaq üçün tələsməyi diktə edir. Belə görünür ki, Azərbaycan Prezidenti planlarını bütün ssenarilərə hazır olmaq istiqamətində qurur.
postsovet məkanında siyasi proseslər sürətlənməkdədir. Azərbaycan böyük dəyişikliklərin ilkin mərhələsindən əraziləri azad etməklə çıxdı. İndi növbəti mərhələdə mümkün dəyişiklikləri bu dəfə də qabaqlamaq və bu mərhələdən də qazancla çıxmaq üçün azad olunmuş ərazilərdə hərəkət azadlığına şərait yaradılmasını sürətləndirmək, Naxçıvana və Türkiyəyə çıxışı təmin etmək niyyətindədir. İqtisadiyyatda keyfiyyət dəyişikliyi çox mühümdür. Söhbət sənayeləşmədən gedir. Sənayeləşmə isə yeni texnologiyalar və təhsilli işçilərin olmasını tələb edir. Başqa sözlə, sənayeləşmə təhsilə də stimul verir və yeni intellektual baxımdan fərqli sosial təbəqə formalaşdırır. Sənaye cəmiyyəti dəyişir. Sənaye həm də iqtisadi təhlükəsizliyin mühüm sektorlarındandır, elementlərindəndir. Ancaq sənayenin mühüm amili olan yeni texnologiyaları ölkəyə gətirmək ən çətin, həm də strateji məsələdir. Azərbaycan bu mühüm və strateji məsələni həll etməkdədir. Prezidentin İtaliya səfəri zamanı bu istiqamətdə ciddi danışıqlar aparılıb. Məhz İtaliya şirkətləri Azərbaycanın sənaye sektoruna yeni texnologiyaları tətbiq edir, azərbaycanlı işçilərin sayını artırır, təhsilə investisiya yatırmağı planlaşdırır. Prezidentin İtaliyanın Mayri Teknimont Group şirkətinin rəhbərləri ilə görüşündə bu baza aspektlər müzakirə olundu. Italy and Azerbaijan are strategic partners. The document signed on strategic partnership and reality also demonstrate that we are strategic partners. So we hope that Italian companies will be very active in the projects related to restoration of our territories. I can tell you that already we have a few Italian companies which have been invited into issues related to restoration and related to construction. One more thing I want to tell you about our plans, I'm sure you know, but it is moving, the creation of Italian-Azerbaijani University in Baku. We already have allocated the site. Already issues started with respect to creation of university. This issue was also agreed on the governmental level. And the most advanced technologies we want to apply in Azerbaijan, because country must be modern, must be intellectually capable and industrially strong, so that we do not depend on price of oil and gas. Mayr Teknimont Group'la əməkdaşlığın strategiyası hansı prinsipləri ehtiva edir? Yeni texnologiyanın tətbiqini, yaşıl kimya sahəsinin inkişafını, sənayeləşməni, Azərbaycan şirkətləri əməkdaşlığın genişləndirilməsini, Azərbaycan vətəndaşlarının yeni texnologiyalarla işə cəlb olunmasını, tələbələrlə işləməyə üstünlük verilməsini, fəaliyyəti başqa sferalara genişləndirməyi. Consideration I would like to say is connected by the local content as the chain of the industry. We increase more and more the supply chain. As a Azeri company are working with us, we are now in the last involvement of our project. We invest more than 400 million euros as a passive cycle of the Azerbaijan. This is another very important things. You know, we are promoting Italy abroad, but a bit in Azerbaijan there is a very, very strong relationship, and along with you, we want to continue this collaboration, and we want to increase also our presence and to develop more and more stable presence and collaboration for a long time, because now we repeat, like to say, we are considering Azerbaijan as a domestic country. We are great believer into new technology, and therefore we will be more than happy to contribute. In particular, I know that this collaboration will touch also chemistry,
and this collaboration will involve Turin University, which is one of the most precious assets we have in the chemistry. And let me tell first of all that we are ahead and we would like to develop more with you what we call green chemistry. Thank you very much. I fully support your ideas and views of our future partnership. And of course, involvement of Turin University in our common activity will be highly welcomed. And also, you mentioned about green chemistry, which is new, as far as I know, in technological development. And this is also fully in line with our agenda. Because in the previous years, we had to do a lot in order to improve the quality of life, and particularly to clean all the polluted areas. Beləliklə, Azərbaycan xarici investordan hansı qazancı götürmək mümkündürsə, bu İtaliya şirkətindən onların hamısını götürür. Yeni texnologiya, yaşıl texnologiya, keyfiyyətli sənaye məhsulu, iş yerləri, yüksək maaş, təhsil, İtaliya ilə strateji, tərəfdaşlıq. Yəni, həm bütün iqtisadi, həm də siyasi dividendlər götürülür. Bu, siyasətin maksimal effektivliyinin göstəricisidir. Vaksinlər uğrunda mübarizə kəskinləşməkdədir və getdikcə daha da kəskinləşəcəyi gözlənilir. Təbii ki, başqa sahələrdə olduğu kimi vaksinlər uğrunda mübarizədə də güclü dövlətlər zəifləri üstələməyə çalışır və buna müvəffəq olurlar. Vaksinlər həm geosiyasi, həm də daxili siyasi mübarizənin tərkib hissəsinə çevrilib. Azərbaycana gətirilməli olan vaksinlərin çatdırılmasında yubanmalar da məhz belə mübarizənin nəticəsidir. Onu da bildirməliyəm ki, indiki şəraitdə xüsusilə zəngin ölkələr arasındakı olan bu ixtilaflar onlar istehsalçılara da mənfi təsir göstərir. Bir çox ölkələrin vətəndaşlarını bu vaksinlardan məhrum edir və ondan başqa bu dünyada da ölkələr arasındakı inamsızlığı da alovlandırır. İndi siz Avropa İttifaqı ilə Böyük Britaniya arasındakı qalmaqallan deməli danışdınız, amma başqa misallar da var. Məsəl üçün, yenə də açıq mətbuata istinad edərkən deyə bilərəm ki, açıq mətbuatda göstərir ki, inkişaf etmiş ölkələr dünya əhalisinin 14%-ni təşkil edir. Halbuki inkişaf etmiş ölkələr bugünə qədər dünya vaksinlərinin 53%-ni sifariş ediblər. Yəni, bu yenə də ədalətsizlik, qeyri-bərabərlik. Moderna vaksini var, Amerika istehsalı səhv etmirəmsə. Moderna vaksininin 98%-ni zəngin ölkələr sifariş ediblər. Pfizer, Avropa istehsalı vaksinidir. Pfizer vaksininin 96%-ni zəngin ölkələr sifariş ediblər. Yaxşı, bəs kasıb ölkələrin vətəndaşları nə etməlidirlər? Xəstələnməlidirlər və onlar xəstələnəndə onların ölmə ehtimalı daha böyükdür. Çünki o ölkələrdə səhiyyə sistemi müqayisə edilməz dərəcədə geridə qalıb inkişaf etmiş ölkələrdə. Ona görə bax, bu məsələlər haqqında biz danışmalıyıq, bunu gizlətməməliyik. Ancaq bu məlumat açıq mətbuatda gedir, sanki ondan sonra unudulur, çünki sərf eləmir. Dünya mediasına rəhbərlik edən qurumlara sərf edəmir. Çünki bu, o aktorların sözlərinin əməlləri ilə böyük fərqini göstərir. Bir misal da gətirə bilərəm. Bu yaxınlarda verilən məlumata görə Kanada 154 milyon əhali üçün vaksinlər sifariş edib. Kanadanın əhalisi 38 milyondur. Yəni, bu ölkə, bu ölkənin hökuməti, hansı ki vətən müxaribəsi zamanı sırf erməni pərəst mövqe sərgiləyirdi, işğalçıları dəstəkləyirdi, bizim haqq işimizə kölgə salmaq istəyirdi və hətta Bayraktar pilotsuz uçuş aparatlarının kameralarını Türkiyə
deməli ixrac edilməsi ilə bağlı embargo qoymuşdu tamamilə əsassız. Həmən bu erməni pərəst ölkə 154 milyon vaksin sifariş eləyir, onun pulunu verir. Öz əhalisinin sayı 38 milyondur. Yəni 4 dəfə çox. Deməli 120 milyona bu vaksin çatmayacaq. Onlar almayacaqlar. Onlar xəstələnəcəklər, öləcəklər. Onların vecinə deyil. Onlar ancaq egoist belə hisslərə qapılaraq öz maraqlarını təmin etmək istəyirlər. Belə olan halda hansı demokratiyadan söhbət gedə bilər? Hansı ədalətdən, mərhəmətdən, insan haqlarından söhbət gedə bilər? Deməli, kasıb ölkələrin, insanların haqları tapdalanır. Onların səhhəti, sağlamlığı risk altına düşür. Amma zəngin ölkələr öz maraqlarını artıqlaması ilə o maraqların 4-5 mislini təmin edilir. Və bu sadəcə olaraq bu xəstəliklə bağlı olan məsələ deyil. Bunun çox dərin kökləri var və bu təsadüfü deyil. Çünki bu dərin köklər müstəmləkəçilik dövrünə bizi aparır. Amma elə bil ki, ne o müstəmləkəçilik dövrünü biz qeyri-rəsmi müşahidə edirik, yaxud da ki, elan edilməmiş müstəmləkəçilik. Bunun başqa adı yoxdur. Belə olan halda bu ölkələrin mənəvi haqqı varmı? Kiməsə nəsə desin, kimisə nədəsə itham eləsin. Bu, egoizmdir, vicdansızlıqdır və Azərbaycan qoşulmama hərəkatına sədrilik edən ölkə burada səssiz qalmır və qalmayacaq. Və bugün bu imkandan istifadə edərək qoşulmama hərəkatının üzvlərinə də mən çağırış edirəm ki, onlar da bizim səsimizə qoşulsunlar və biz bu məsələni beynəlxalq kürsülərdə, BMT kürsüsündə qaldırmalıyıq. Ümumdünyə Səhiyyə Təşkilatına müraciət etməliyik. Şirkətlərə müraciət etməliyik. Zəngin ölkələrə müraciət etməliyik ki, bu ölkələr bu praktikadan əl çəksinlər. Bu ədalətsizlikdir. Buna göz yummaq olmaz. Bunun üstünü örtmək olmaz. Bu barədə Azərbaycan BMT-dən sonra ikinci böyük təsisatın lideri kimi öz sözünü bundan sonra da deyəcək. Amerika Birləşmiş Ştatlarında yeni administrasiya işə başladı. Yeni prezidentin ilk addımları göstərir ki, Birləşmiş Ştatların strateji hədəfləri Trump dövründəki ilə eynidir. Sadəcə taktikası dəyişir. Donald Trump'ın sərt taktikası Joe Biden'in yumşaq güc tətbiqi ilə əvəzlənir. Trump'ın ritorikası sərt idi. Biden'in ritorikası isə müttəfiqlik və dostluq ifadələri ilə zəngindir. Məsələn, Şimal 2 layihəsinə qarşı, məsələn, Trump Şimal 2 layihəsinə qarşı idi. Biden də bu layihəyə qarşıdır. Amma Trump'dan fərqli olaraq Biden Almaniyanın ünvanına sərt ifadələr işlətmir. Amma onun sanksiyalarının Trump dövrü sanksiyalarından daha sərt olacağı gözlənilir. Trump neft şirkətlərinə lisenziyalar paylayır və hasilatı artırmaq siyasəti yürüdürdü. İndi yeraltı mineralların aşkarlanmasına lisenziya verilməsi yenə davam edəcək. Demokratların bu barədə vəd etdiyi moratorium tətbiq edilmir. Ancaq bu həm də o deməkdir ki, Fars körfəzində savaş ehtimalı yüksək olaraq qalır. Amerika Birləşmiş Ştatları məhz qlobal gərginliyin artdığı zamanlarda milli neft hasilatını artırır. Paralel olaraq neftin qiymətinin aşağı salınması Rusiyaya da təzyiq vasitəsidir. Beləliklə, Bidenin ölkə daxilində neft hasilatını əvvəlki səviyyədə saxlamaq siyasəti 3 nəticə çıxarmağa imkan verir. Fars körfəzində gərginlik arta bilər, Çinə təzyiqlər daha da artacaq, neftin qiyməti pandemiyadan sonra cüzi arta bilər və nəhayət Rusiyaya təzyiqlərin artacağı gözlənilir. Amerika Birləşmiş Ştatlarının İranla münasibətlərinin proqnozlaşdırılması çox mühüm məsələdir. Artıq qeyd etdi ki, ABŞ-Çin münasibətləri gərginləşməkdə davam edəcəksə, İrana təzyiq də artan xətlə gedə bilər. Ona görə ki, İran Çinin enerji təminatında mühüm rol oynayır. Ancaq Amerika Birləşmiş Ştatları Avropa İttifaqı münasibətlərinin yaxşılaşması İrana təzyiqin qarşısının alınmasına,
yumuşalmasına təsir edən faktordur. Bəyanatlardan isə görünür ki, Birləşmiş Ştatlar Avropa İttifaqı münasibətləri yumuşalacaq. Beləliklə ziddiyyətli şərait yaranır. Amerika Birləşmiş Ştatlarının Çinə münasibətdə strategiyası İrana təzyiqi artırmağı, Avropa İttifaqı ilə münasibətdə strategiyası isə əksinə İranla münasibətləri yumuşatmağı tələb edir. Birləşmiş Ştatların yeni administrasiyasında da İrana münasibətdə bir mənalı mövqe yoxdur. Bu məsələdə dövlət katibi Anthony Blinken ilə Milli Kəşfiyyatın direktoru Avril Haines arasında ciddi fikir ayrılığı var. Haines deyib ki, onlar Obama dövründə imzalanmış hər tərəfli fəaliyyət planına qayıtmaq fikrindən çox uzaqdılar. Yeni administrasiyanın məsul şəxsləri Tehranla münasibətlərdə Barack Obamanın siyasətinə qayıtmazdan əvvəl İranın ballistik raketlər proqramının da ciddi şəkildə araşdırılmasına ehtiyac olduğunu deyiblər. Qlobal iqtisadiyyata və qlobal geosiyasətə ən çox təsir gücünə malik isə ABŞ-Çin münasibətlərdir. Çinə münasibətdə Biden administrasiyasının siyasətinin Trump siyasətindən fərqlənməyəcəyi gözlənilir. Yeni hökumətin maliyyə naziri Janet Yellen senatdakı söhbət zamanı Çinin dırnaq arasında etibarsız, ədalətsiz və qanunsuz adlandırdığı siyasətinə qarşı bütün imkanlardan istifadə edəcəyini demişdi. ABŞ kəşfiyyatının yeni rəhbəri Avril Haines Çinin dünya iqtisadiyyatına daxil olmasına icazə verilməsinin səhv olduğu fikrindədir. Yeni dövlət katibi Anthony Blinken isə Trump'ın daha təcavüzkar siyasətini açıq şəkildə dəstəkləyib. O nəinki Trump'ın Çin siyasətini dəstəkləyib. Əlavə olaraq Mike Pompeo'nun Çinin koronavirusla bağlı siyasətini genosid adlandırması ilə razılaşdığını da bildirib. Müdafiə naziri Lloyd Austin isə deyib ki, Sakit Okean hövzəsində heç vaxt Çinin hərbi potensialının Amerika Birləşmiş Ştatları ilə bərabərləşməsinə imkan verməyəcək. Amma yeni administrasiyanın Trump'dan fərqi odur ki, növbəti dövrdə ABŞ-Çinə qarşı sərt siyasətində Avropa ilə daha sıx münasibət qurmağa çalışacaq. Yəni, Biden çalışacaq ki, Çinə qarşı davam etdirəcəyi Trump siyasətini Avropadakı müttəfiqləri ilə də əlaqələndi, koordinasiya eləsin. Xüsusilə də Avropa İttifaqı ilə Çinin hər tərəfli investisiya müqaviləsi imzalaması Avropa İttifaqı ilə Çini xeyli yaxınlaşdırıb. Odur ki, Trump'ın Çin siyasətinə təcili düzəlişlər edərək Avropa İttifaqını Çindən uzaqlaşdırmaq ABŞ üçün çox vacibdir. Amma Avropa İttifaqının Birləşmiş Ştatlar üçün əhəmiyyəti təhdid Çinə qarşı təzyiqi artırmaqda deyil, həm də Rusiyaya qarşı siyasəti sərtləşdirmək üçün lazımdır. Belə görünür ki, Joe Biden NATO çərçivəsində münasibətləri gücləndirib, bu alyansın Rusiya və Çinə qarşı paralel istifadə etməyə çalışacaq. Ancaq Avropa İttifaqının Çinə qarşı Birləşmiş Ştatlarla həmrəy olacağı böyük şübhə altındadır. Ona görə ki, 2020-ci ilin dekabrında Avropa İttifaqı ilə Çin arasında imzalanmış investisiya müqaviləsi Avropa İttifaqı üçün Çin bazarında geniş imkanlar açır. Avropa İttifaqı ilə Çinin belə iqtisadi yaxınlaşması isə Birləşmiş Ştatların Çinə qarşı sərt siyasətinin effektini azaldacaq. Ancaq Avropa İttifaqı ilə Birləşmiş Ştatlar Rusiya və Türkiyəyə qarşı eyni mövqeydən çıxış edə bilərlər. Belə ehtimallar var. Amma təbii ki, Türkiyə NATO üzvü olduğu üçün ABŞ-Avropa İttifaqı birliyindən daha çox təzyiq Rusiyanın payına düşə bilər. Ona görə ki, Ukrayna, Belarus və Navalny məsələlərində Vaşinqtonla Brüsselin və Londonun da mövqelərinin üstə düşəcəyi şübhə doğurmur. Yalnız Şimal 2 layihəsi üzrə Berlinlə Vaşinqtonun mövqeləri fərqli olsa da, Almaniya ortaq hədəflərə çatmaq üçün kəmərin çəkilməsini tam dayandırmasa da bəzi gecikmələr ola bilər. Türkiyəyə gəldikdə isə, Türkiyə NATO üzvüdür. Türkiyədə Amerika Birləşmiş Ştatlarının hərbi bazası var. Ukrayna və Ermənistana, eyni zamanda bütövlükdə Cənubi Qafqaza münasibətdə Birləşmiş Ştatların Türkiyəyə ehtiyacı var. Türkiyəyə sərt təzyiq Ankaranı Berlin və Moskva ilə sıx yaxınlaşmağa təhrik edə bilər. Bu da Birləşmiş Ştatların maraqlarına uyğun deyil. Odur ki, Biden hökumətinin Türkiyə ilə sərt davranacağı ehtimalı azdır. Mübahisə ola bilər, amma sonunda uzlaşma olacağı ehtimalı böyükdür.
Ötən həftə Türkiyə prezidentinin mətbuat katibi İbrahim Kalın Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik məsələləri üzrə köməkçisi Jake Sullivan'la danışıb. Danışıq zamanı möhkəm, uzun müddətli və konstruktiv əlaqələr qurulmasına cəhd edildiyi vurğulanıb. Hər iki tərəf NATO-nun gücləndirilməsi, regional və qlobal sülhün möhkəmləndirilməsinə dair fikirlərinin üst-üstə düşdüyünü bildiriblər. Söhbət zamanı Qarabağ məsələsi də müzakirə olunub. Belə görünür ki, Birləşmiş Ştatların yeni administrasiyası ilə Türkiyənin ilk rəsmi təması müsbət notda başa çatıb. Proqnozlar nədən ibarətdir? Bütövlükdə fundamental məsələlərdə ritorika bir qədər yumşalmaqla Trump siyasəti yenə qalacaq. Çinə münasibətdə dəyişiklik olmayacaq. İrana münasibətdə radikal dəyişiklik gözlənilmir. Amerikanın daxilində vergilər məsələsində dəyişiklik gözlənilmir. Şimal axını 2 layihəsinə münasibət dəyişmir. Miqrantlar siyasətində dəyişiklik, hər hansı dəyişiklik respublikaçıların sərt reaksiyası ilə qarşılanır. Münasibətlərin müsbətə doğru dəyişəcəyi istiqamətlər hansılardır? Avropa İttifaqı ilə münasibətlər, NATO daxilində münasibətlər, Türkiyə ilə münasibətlərin müsbətə doğru dəyişəcəyi ehtimalı var. Münasibətlərin sərtləşəcəyi istiqamətlər. Bu, Çin ilə münasibətlər, Rusiya ilə münasibətlər və İranla münasibətlərdir. Bidenin Trumpdan ən mühüm fərqi isə odur ki, Trump açıq qarşıdurma yaradan ticarət, valyuta müharibəsinə gedirdi, sərt ritorikadan istifadə edirdi. Biden hökuməti isə ritorikanı yumşaldaraq təzyiq etməyi planlaşdırdığı ölkələrdə daxili problemləri qaldıracaq və daxildən təzyiq alətlərindən, yəni insan haqları, demokratiya, azad seçki və etnik azlıqların hüquqları kimi rıçaqlardan istifadə edəcək. Ermənistan elitası iki hissəyə parçalanıb. Revanşistlər populistlərə və səsi zəif çıxan regional əməkdaşlıq tərəfdarlarına. Kaçaryanın yazda keçirilə biləcək seçkilərdə iştirakı da heç bir real hesablanmaya söykənmir. O elektorata nə vəd eləyə bilər? Söhbət keçmiş prezident Robert Kaçaryandan gedir. Bir revanşist kimi o elektorata Azərbaycanın ərazilərini yenidən işğal etməyi təklif edə bilər. Yəni, bunu etməlidir revanşist olaraq. İkincisi, ölkədə iqtisadi vəziyyət ağır olduğu üçün seçkidə iştirak edən istənilən partiya iqtisadi böhrandan çıxma təklifi ilə çıxış etməlidir. Robert Kaçaryanın timsalında bunların heç biri real deyil. Əvvəla, son müharibədə Ermənistanın bütün ordusu məhv olmuş, 10 mindən artıq adam itirmiş, əsas müttəfiqlərindən məhrum olmuş Ermənistan revanşa heç bir parametr üzrə hazır deyil. Əksinə, revanşist ritorikanın özü belə ölkəni daha çox təcrid vəziyyətinə salacaq. Robert Kaçaryanın iqtisadi böhrandan çıxmağa dair hər hansı platforması isə yalnız istehza doğura bilər. Onun və silahdaşlarının hakimiyyəti dövründə Ermənistanda iqtisadiyyat acınacaqlı vəziyyətdə olub. İndi də revanşist şüarlarla Türkiyə və Azərbaycanla münasibətləri düzəldə bilməyəcəyi aydındır. Türkiyə və Azərbaycanla münasibətlər qurulmadan isə Ermənistanda iqtisadiyyat olmayacaq. Robert Kaçaryan hakimiyyətə gəlmək üçün məmnuniyyətlə Azərbaycan və Türkiyə ilə əməkdaşlıq şüarını səsləndirərdi. Amma son 30 ildəki fəaliyyəti və Azərbaycan prezidentinin ona münasibəti, onu faşizmdə ittiham etməsi Kaçaryanın bu siyasi meydançaya yolunu bağlayıb. Kaçaryan Azərbaycan və Türkiyə ilə əməkdaşlıq siyasəti yürüdə bilməz. O artıq keçmişin gürovuna çevrilmiş, heç vaxt oradan çıxa bilməyəcək bir populistdir. Nikol Paşinyan isə bir neçə bəyanatları və praktik addımları ilə Ermənistana iqtisadi dirçəliş və ticarətin canlanması haqqında ümidlər vəd edə bilər. Regional iqtisadi əməkdaşlıq üçün Kaçaryan və Manukyandan fərqli olaraq Paşinyanın siyasi resursları qalmaqdadır. Odur ki, Kaçaryan növbəti seçkiyə ya zorən qoşulub möcüzəyə ümid eləyə bilər, yaxud da seçkidən dərhal sonra nəticələri tanımayıb Ermənistanı qarışdırmaq üçün formal olaraq seçkidə iştirak edə bilər. Erməni revanşistlərin
başqa yolu qalmıyor. Yəqin ki, Azərbaycan bərpa işlərini sürətləndirməklə məhz belə mümkün senarilərə hazırlığını görməkdədir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.